Ən az inkişaf etmiş ölkələrin nümayəndələri yeni kollektiv cəmiyyət hədəfi üzrə danışıqların nəticələri ilə açıq şəkildə razılaşmadıqlarını bildirirlər. Bu barədə News telekanalı məlumat yayıb, onlar təklif olunan mətni tənqid edərək bildiriblər ki, prioritetləri nəzərə alınmayıb, hazırda bu mətn üzərində işləyə bilməzlər. Bənzər mövqeyi inkişaf etməkdə olan ölkələr təşkilatından Boliviya nümayəndəsi kəskin çıxış edərək rəqəmləri qeyri-adekvat və təhqiramiz adlandırıb. 250 milyard dollar zarafat deyil, bu təhqirdir, hətta 300 milyard dollar da qəbul edilməzdir. Bu rəqəm azı 500 milyard dollar olmalıdır, deyə telekanal nümayəndə heyətinin sözündən sitat gətirib. Hindistan da Boliviyanın mövqeyinə qoşularaq, inkişaf etməkdə olan ölkələrin ehtiyaclarını ödəmək üçün yeni kollektiv cəmiyyət hədəfinin ildə azı 500 milyard dollar olması üzərində təkid edib. Afrika bloku da bundan oxşar məyusluğunu ifadə edərək, təkliflərin nəzərə alınmadığını vurğulayıb. Nümayəndələrdən biri əsas tələbləri təkrarlayaraq layihədən açıq narazılığını bildirib.